Fuat Muradov, paylaştığınız şehit analarından bağlı öz statüsünüzü hal-hazırda ne yazmıştınız, onu diyebilirsiniz mi? Bəli. Zəhmət olmasa necə var, necə yazmışdınız? Tamam. Mən ümumiyyətlə hər yazdığınız verdiyi kimi aydınlıq gətirin ki, bunu nəyə görə demişsiniz? Bəli, bəli, anladım. Mən bu suala cavab verəsi deyildim qısa və nəhayət, amma görürəm siz təkidlə bunu istəyirsiniz ki, mən bu suala cavab verim və görünür bu sizin bir belə deyək izləyiciləriniz tərəfindən tələb olunan bir məsələdir. Bəli, mən bu suala görə gəlmişəm. Başa düşdüm. Axtarmışam, tapmışam. Məsələn deməli nədir? Mən qeyd edirəm və bunu təkrar edirəm. AXA-CP iddia edir ki, polislər şəhid analarını mitinglərdə sürüyür. Bir daha təkrar edirəm. AXA-CP iddia edir ki, polislər mitinglərdə şəhid analarını sürüyür. Və mən yazıram yenidən. Hər bir şəhid anası, hər bir şəhid ailəsi dövlət tərəfindən, hökumət tərəfindən, Ali Başkomandan tərəfindən subsidiyalar verilir, ev verilir, torpaq verilir, müəyyən güzəştlər verilir. Hər şey verilir. Lakin şəhid analarının adından, hansı ki onlar şəhid anaları deyil, onlar muzludur. Hansı ki onu müxalif camilər 100 manat, 200 manat verib özlərini şəhid anası kimi təqdim etsin deyə mitinglərə cəlb edir o insanları. Və şəhid analarının adından istifadə edənlər mitinglərdə nə atdırır? Bəli, bugün də deyirəm. Şəhid anaları bizim üçün müqəddəsdir. Şəhid anaları bizim üçün əl çatmaz bir zirvədir. Amma bugün onların adından 100-200 manata şərəfini satan 40-50 yaşlı qadınlar mitinglərə atılıb özlərini şəhid anası kimi nə üçün təqdim etməlidirlər? Niyə təqdim etməlidirlər? Bu vətən, bu torpaq üçün şəhid olan həmin o insanların analarının adından niyə istifadə edilməlidir? Bunu xalq bilir. Bunu xalq daha da dərinliyinə gedəndə hər şeyi yaxşı anlayır. Amma sadəcə olaraq onlara həmin o radikal müxalif, radikal dindarlar, separatçılar, heç biri o insanlara bir yön vermir ki, o insanlar özlərində mütaliə eləsin ki, Fuat Muradov nə demək istəyib, nəyi fikrini bildirmək istəyib. Birinci növbədə insan nə qədər vicdansız, qeyrətsiz, namussuz, əxlaqsız, ana vətən qədri bilməyən insan olmalıdır ki, şəhid və şəhid analarını təhqir etməlidir. Mənim şəhid ailəsini təhqir etməyimlə bağlı olan söz-söhbətlər bir mənalı şəkildə yanlışdır. Mən bu yaxınlarda sizin atanız Qazaxlı Ali haqqında 10 dəqiqəlik video paylaşmışdım. Və bu videonun rəy bölməsinə sizin və sizin atanızla bağlı mənfi rəylər yazırdılar. Və onlardan da bir neçəsini istəyirəm oxuyum sizin üçün və onlara aydınlıq gətirəsiniz. Buyurun Nail bəy, mən sizdən çox xahiş edirəm ki, hətta ünvanıma ən ağır təhqir də olsa belə, siz onu mənə deyin. Qoy insanlar bilsinlər ki, biz necə demokratik və xalqın qarşısından və xalqın söhbətindən, sözündən heç zaman qaçası bir insanlar deyilik. Hər birini oxuyun. Buyurun. Ən ağırını deyirsinizsə elə qoy ən ağırını seçin. Bəli. Deyilənə görə bunu yazıblar sizin atanızın videosunun altındakı rəyə. Aha, anladım. Qubernator adlı bir izləyici. Deyilənə görə özü yaxşı kişidir. Əgər meyit alveri etməyibsə, mötərzənin içində. Amma oğlu şərəfsiz, yaltaq, üzə duran Əli Həsənovun fədailər qrupunun baş tulası idi. İndi Əli Həsənov yoxdur, amma o yenə də tuladır. Anladım. Deməli, məsələ buradadır ki, mənim hakimiyyətin daxilində olan məmurlarla günü bugünkü günü milli fədalər hərəkatı fəaliyyət göstərdiyi siyasi fəaliyyətdən bu yana dolayı heç bir halda əlaqələri olmayıb. Və heç kim deyə bilməz ki, Fuat Muradov, Əli Həsənovdan, Ramiz Mehdiyevdən, Ziya Məmmədovdan, Eldar Mahmudovdan və digər atılmış, kəsilmiş və bu günləri dövlətin əksinə xidmət aparan 5-ci kolona xidmət aparılmış şəxslərlə Fuat Muradovun heç bir əlaqəsi yoxdur. Və ola da bilməz. Biz təmənnasız olaraq bu yola atıldıq. Biz təmənnasız olaraq bu yolu özümüzə canımızı fəda verdik.
Bizim heç bir insanla, Əli Həsənovla, Əli Həsənov kim idi ki, Əli Həsənovla bizim əlaqəmiz olsun? Biz Cənab Ali Başkomandanımıza, dövlətimizə və xalqımıza bağlı bir şəxslərik. Biz başımızı, biz boğazımızı zəncirləyib də hakimiyyətdə əyləşən kimlərəsə zəncirimizi verməmişik və verəsi də deyilik. Biz bu ürəyi, biz bu qəlbi xalqımıza, dövlətimizə vermişik, Ali Başkomandanımıza vermişik. Heç kəsə yox. Deyilənlər hamısı haqqımda başa düşüləndi. Deyilənlər hamısı bilinəndi ki, Fuad Muradov dəfələrlə müxalif caminin 2 dəfə mitingini təxirə salmışam deyə müəyyən şəxslərdir ki, onlara tapşırıq verilir ki, Fuad Muradov haqqında harada nə gördünsə onu söy, təhqir elə və nə layiq ifadələr işlət. Yəni bu insanı tamamən xarizmasını məhv edək ki, bu insan gələcəkdə perspektivası var deyə bizim fəaliyyətimizə adekvat olaraq cavab verməsin. Məhv olsun. Rədd edək Fuad Muradovu. Amma o tendensiya, o kampaniya mənə keçərli deyil. Zaten xalqımız, dövlətimiz, millətimiz hər şeyi görür, bilir. Canım fəda olsun o insanlara. Növbəti bir rəy olmaq istəyirəm. Buyurun. Muradov. Nəsib Məsumov adlı bir izləyicimiz yazıb. Gözəl ad diyordu. Heyf ki, adı Qazaqla bir çəkilir. O vaxt ki, oyunları oynayırdı. Heyf. Nail bəy, siz yəqin Alikin oğlu Fuad Muradovun pulları nəticəsində obyektivliyini itirdin. Bir o vaxtları Qazaqda vuruşan oğlanlardan niyə soruşmursan ki, Alik kimdir? Yəni, mən bu suala cavab verəcəksiniz. Bəli. Bir dənə öncə demək istəyirəm ki, Fuad Muradov nə işləyir? Yəni, bu pulu haradan qazanır? Nail bəy, 2 ildir mən ictimai siyasi sferadayam və heç zaman öz maddi gəlirlərim haqqında, öz maddi vəziyyətim haqqında heç kimə və heç kəsə deklarasiya verməmişəm. Amma bu günləri sizin kanal xalqımızın həqiqi kanalı olduğu üçün və həqiqətən xalq kütləsi tərəfindən izlənilən bir kanal olduğu üçün mən bunların hamısını vermək istəyirəm. Və demək istəyirəm açıq şəkildə. 7000 manatla biznes şəbəkəsi qurmuşam. O necə olub biznes şəbəkəsi? Hər kəs bilir ki, Qazaxıstafa marşrutu sürən insanlar mənim bir dənə Vitam olub. Həmin o Vita avtomobilini mən Bakı Qazax sürdürərək ilk o biznesə başlamışam. Və daha sonra mənim atam Alik Muradov illərlə 2000-dən artıq məhkəmə proseslərində çıxıb. Və heç bir zaman o 2000 məhkəmə proseslərində birini də uduzmayıb. Yəni atamın yaxşı gəlir mənbəyi olub. Və atam mənə 2010-cu ildə atam mənə maşın hədiyə aldı. Salafanda Land Cruiser adlı bir maşın aldı, Toyota. Və o maşını mən alandan sonra, atam hədiyə verəndən sonra o maşından böyük bir işlər gördüm. Biznesim daha da genişləndi. Sual ola bilər ki, atanız o pulla, o boyda maşına, o boyda bir hansı pulla alır? Mən qeyd elədim, axı atam məhkəmələrdə vəkil kimi, nümayəndə kimi iştirak edib. Hansı ki, o vəkillik, nümayəndəlik institutu ləğv olundu. Yəni, 2018-ə qədər atam nümayəndə qismində iştirak edirdi və böyük pullar qazançlar əldə edirdi. Yəni, bu danılmazdı, yəni, bu hər kəs bilirdi bunu. Və həmin o pullardan sonra, mənim əlimdə həmin atamın aldığım maşından sonra, mən o maşınla böyük bir işlər qurdum, biznesimi genişləndirdim və o bir maşın, hal-hazırda 5 maşın Bakı-Qazax marşrutu işləyir, fəaliyyətdədir. Və mənə heç ki, dammıram, gizlətmirəm də, mənim bugünkü gəlirim 3500 manat, 3000 manat civarındadır. Hansı ki, mənim bugünkü günü ziyankarlığım olmasa. Və mən o pullar əsasında da öz fəaliyyətimi, siyasi fəaliyyətimi, şəhid və qazi ailələrinin ziyarətimi edə bilirəm, rahat bir şəkildə. Yəni, bugünkü günü 3000-3500 manat mənim üçün nə böyük puldur, nə də aşağı bir puldur. Yəni, normal bir puldur. Cəmiyyətdən, xalqdan bizim bir gizlədəcəyimiz bir məsələmiz yoxdur. Məsələ bu qədər asandır. Onda yəqin belə, izləyicilər belə başa düşəcək ki, siz o aylıq gəliriniz 3500-4000 civarında olan pulun bir hissəsində mənə vermişsiniz. Mən də o videonu paylaşmışam. Yəni, o belə düşünür. Yəni, deyirlər ki, mənə deyirlər ki, sən öz obyektivliyini, öz mənliyini satdın pula. Üzr istəyirəm, Nail bəy. Sizin bundan öncəki videolarınız, sizin YouTube kanalınızda Azərbaycanın kişiliyi, Azərbaycanın kişiliyi atributlarını daşıyan
şəxslərlə bağlı olub. Hətta məhbus həyatı yaşayan insanlarla bağlı geniş bir video reportajlar hazırlamışız. Həmin şəxslərə bircə kəlmə sözüm var. Bu günləri Nailə pul verənin də, Nailə vəsait verən də və Nail tərəfindən qarşılanan da və onu o cür düşünən də hər biri beynamızdır. Bir qeyriyyət namussuzdur. Yəni insan bir kişiliyi, Azərbaycanın milli mental düşüncəsini, vuruşqanlığı, mübarizəni təbliğ edirsə, öz TV-sində bunları yaşadırsa, bu insana necə ləkə yatmaq olar ki, Nail mi və yaxud da Fuad mı, kimsə mi, yəni pul müqabilində iş görür. Bunu görən bir Allahdır, bir də həqiqi qəlbindən sizi sevən insanlardır. Bu heç bir zaman doğru bir hərəkət deyil və bunu artıq xalq düşünür, özü hər şeyi görür və bilir ki, o qədər qazilərimizi, o qədər vətən müharibəsi iştirakçılarını hamısını işıqlandırmışsınız. Bunlar təmənnasızdır. Bunlar hamısı normaldır. O cür insanlar hər zaman olmalıdır. Full Fone adlı bir izləyici yazıb. Çox heyif ki, oğlu çürük çıxdı. Xülasə, siyasətə qarışmasaydı, daha doğrusu sabunluq siyasətinə alət olmasaydı, yaxşı olardı. Mən o izləyicinin qısa bir fikirlərimi bildirmək istərdim. Fuad Muradovu təhqir edənlər, Fuad Muradovu aşağılayanlar, Fuad Muradovu o cür düşünən şəxslərə bəzi arqumentlər gətirəcəm. Atam qazidir. Özüm vətən müharibəsi iştirakçıyam. Köküm də İsrafil ağanın kökündəndir, bəy nəslindəndir. Mən heç bir zaman dönük çıxmaram. Nə xalqıma, nə dövlətmə, nə ali başkomandanıma. Bizim siyasətə qarışmaqla bizi aşağılayan insanlar bir düşünsünlər, papaqlarını qabağına qoysunlar. Əgər onlarda qeyrət varsa, əgər onlarda bir mənlik, kişilik varsa, düşünsünlər Fuad Muradov niyə təhqir edirəm, niyə söyürəm, niyə tənqid edirəm. Məyər Fuad Muradovun hakimiyyətdən vəzifəsi mi var? Məyər Fuad Muradovun və ailəsinin bir maddi gəliri mi var hökumət tərəfindən? Xeyr. Fuad Muradova bəzən deyirlər ki, özüm deyirəm bunu. Deyirsən şərəfsizsən. Ya oğul, evlad, bu nə danışmaq, bu nə demək? Fuad Muradov heç bir vəzifəsi yoxdur. Fuad Muradovun bugünə qədər heç bir güc strukturlarında kimdənsə şikayəti yoxdur. Fuad Muradovun heç bir həbsxanada dustağı yoxdur. Və Fuad Muradovun kimsəni şərliyib, kiminsə ailəsini dağıtmayıb, onun nəslini kökündə hər hansısa bir mərdim azadçılığa nail olmayıb. Fuad Muradov bu şərtlərdən heç birini etməyib. Nə üçün Fuad Muradov şərəfsiz oldu? Fuad Muradov ona görə mi şərəfsiz oldu? 44 günlük vətən müharibəsində iştirak etdi. Fuad Muradov ona görə mi şərəfsiz oldu? Atası Qarabağ qazisi vətənə üçün canından qanından keçdi. Fuad Muradov ona görə mi şərəfsiz oldu? Bu gündə ondan artıq şəhid ailələrinin qapısındadır. Fuad Muradov ona görə mi şərəfsiz oldu? Ali baş komandanına, dövlətinə, milli vətənpərvərlik mövzusunda hər birinə sadiqdir. Məyər bu xalq Ali baş komandanına sadiq deyilmi? 44 günlük müharibədə ondan öncə Fuad Muradova yaltaq deyənlər, 44 günlük müharibədə dövlətin, hakimiyyətin və Ali Başkomandanın hər kəs yanında oldu. Bu nə anlayışdır, bu nə deməkdir? 10 milyonluq xalq o zaman yaltaq mı oldu, sabun mu oldu? Bu nə təfəkkürdür, bu nə məntiqdir? Biz bu dövlət üçün hər şeyimizdən keçdik. Bizim gedəsəsi, öləsəsi bir günümüz varsa, özümüzlə qeyrətimiz namusumuzdur. Özümüzlə aparacaq bir şeyimiz yoxdur zaten. Salma İslam oğlu adlı bir izləyici rəy bildirib. Salam Nail, siz bu adamı yaxından tanıyırsınız. Yəni Qazaqlı Aliqi. Yəni sual mənə verilib. Mən istəyirəm ki, sualın cavabını siz verəsiniz. Buyurun, verə bilərəm, problem deyil. Aliqi ünvanına çox pis danışan görmüşəm. Və
eşitmişəm. Yəni satqın olub. Sizcə bu adam necə insan olub? Yəni satqın da deyəndə çox mənalar var. Xahiş edirəm bu başa düşdüm. Nail bəy. Məsələ burasındadır ki, bu günləri ictimai siyasi fəaliyyətlə bağlı və Azərbaycanda tanınmış, Azərbaycanda canını, qanını, hər şeyini vermiş insanlar haqqında hansı pis fikir söyləmirlər? Məyər Allah verdi Bağırova demədilər meyit satan. Məyər Mübariz İbrahimova demədilər ki, qızla mesajlaşıb ondan küsüb gedib özünü erməni postunda öldürən. Məyər Ala Yaqub haqqında demədilər, məyər Qatır Məhməd haqqında demədilər, məyər Fred Asif haqqında demədilər. Bu günləri Qazaxlı Alik, əfsanəvi Qazaxlı Alik onu xalq qaldırıb, onu Allah qaldırıb. O cür bəndələrin ucuz ifadələri, satqınçılıq ifadələri heç bir halda o cür qanı ilə tarix yazan kişilərin həyatına ləkə yaxası deyil. Biz ömür boyu ittiham edib də kimisə tənqid düşüncəsində yanaşırıq, amma əslində biz təhqir edirik. Əslində onun həyat fəaliyyətini məhv etməyi düşünürük. Onu tənqid etmirik. Məsələ budur. Və atam haqqında olan iddiaları bir günləri nəsib olarsa, əgər vaxtınız olarsa, sevə-sevə sizi dəvət edərik və atam haqqında bütün suallara cavablarını tapa bilərlər. Və həmin şəxslərə səslənirəm ki, atamın hərbi hissəsində 5700 nəfər insan olub. Bu günlər geçsin, həmin insanlardan soruşsun. Həqiqətən Qazaxlı Alikin, əfsanəvi Qazi Alikin döyüşçülərindən soruşsunlar. Mən heç nə danışası deyiləm bu haqda artıq. Biz öz qazimizə sahib çıxmalıyıq. Və bir şeyi unutmayasınız ki, biləsiniz ki, mənim atamın dostu da çoxdur, düşmanı da çoxdur. Elə də mənim. Bizim dostumuz da çoxdur, düşmanımız da çoxdur. Dostumuz o qədər bizə sadiqdir ki, o dostu kimsə tanımaz. Düşmanımız bizə o qədər qəddar düşmandır ki, o düşmanımızı da heç kim görməz. Sizin milli fədailər hərəkatınız var. Bəli. Bu nə işə baxır, nə edirsiniz, hardan maliyyələşir? Vaxtı qısa məlumat verə biləriz. Yaxşı. Bizim milli fədailər hərəkatı dövlətə və hökumətə heç bir bağlılığı yoxdur. Biz dövlətimizə təhlükə olarsa, dövlətimizə qarşı təhdid olarsa, biz hər zaman ayaqdayıq. İctimai siyasi fəaliyyətimizdən maksimum dərəcədə istifadə edərək həmin insanlara qarşı yönəlirik. Biz öz ali baş komandalarımızı müdafiə edirik. Biz dövlətimizi müdafiə edirik. Biz xalqımızı müdafiə edirik. Və bizim maliyyəmizdə, bizim maliyyə resursumuzda, bizim insan resurslarımızda hamısı könüllüdür. Heç bir şəkildə biz heç bir yerdən qrant almırıq və biz öz maliyyə vəsaitlərimizi öz cibimizdən, xalqımızın cibindən xərclənən pullardır. Öz vəsaitlərimizdir. Haqqınızda silahlı dəstənin başçısı kimi cəmiyyətdə belə bir fikir formalaşır. Səhv etmirəmsə, sizinlə bağlı ABŞ Konqresində də şayət olunub. Bu sualıma aydınlıq gətirərdiniz. Deməli, biz ilk fəaliyyətə başlayanda 2019-cu ildə müxalif camiyənin mitinglərini iki dəfə təxirə saldıqdan sonra bu proses baş vermişdi və biz o zaman müxalifətin mitingə qanunsuz olaraq çıxacaqdısa və biz Milli Fədalər Hərəkatı da dövlətin sevdalılarını mitingə çağırmışdıq. Həmin vaxtı həmin o müxalif camiyə dərhal şəkildə mitingini təxirə saldı və daha sonra okyanın otayında Azərbaycana qarşı yönəlmiş şəxslər başladılar ki, Amerika Konqresində və orada mətbuatda çıxış etdilər. O çıxışlar durur hal-hazırda. İlham Əliyevin silahlı dəstəsi Fuad Muradov formalaşıb və insan hüquqlarını tapdalayır, sərbəst toplaşma azadlığını tapdalayır. Bu cür nə bir şikayət olundu. Və bununla bağlı böyük bir reaksiya oldu cəmiyyətdə və dövlət güc strukturlarına mən dəfələrlə izahat verdim. Yəni, bu o demək deyil ki, mən hansısa bir qanun qarşısında müəyyən bir subsidiyalarım var. Xeyr, mən də adi bir vətəndaş kimi dövlətin qanunları qarşısında hər zaman boynumuz qıldan incədir
Və artıq onların məni silahlı şəkildə, bandit şəkildə və oğru şəklində insan başı kəsən, insan öldürən kimi məni təqdim etdilər. Lakin bu da mənə yapışmadı. Və mənə bir söz deyim ki, biz silahla şəkillərimiz var idi, onları paylaşdılar falan filan. Bəs o şəkillər hardan idi? Harada çəkdiniz o silah şəkilləri? O şəkilləri mən sizə də qoy açıqlayım biləsiniz. Mən valla bunları deməkdə özümə biraz başım aşağı kimi hesab edirəm. Amma məcburam bunları deyim sizə. Qazaqda Göyəzən dağı bilərsiniz siz. Göyəzən dağımız var. Və onun ətrafında o zamanlar hərbi postlar var idi, ermənilərlə üzbəüz. Mən hər yay rayona gedəndə həmin rayonda 6-cı bazar günləri orada mənim tanışlarım vardı. Hərbi hissə komandiri tanışım idi, dostum idi. Quzu alırdım. Haradasa 150-170 manat civarında belə xərç çəkirdim. Hər həftə əskərlərlə gedib orada otururdum, kabab çəkirdim, qazaq pörtləməsi pişirdirirdim. Qəşək orada yeyirdik, içirdik, istirahat edirdik. Və həmin zamanda bəli, o posta güllə də atmışam Erməniyə, o posta belə deyək də pasvolniklər də atmışam. Məsələ budur. Həmin vaxtda o şəkillər çəkilib, qoyulmuşdu, heç sosial şəbəkələrdə yox idi sözünüzü. Daha sonra həmin bu siyasi fəaliyyətə başlayandan sonra elə müxalif radikalların acığına paylaşmışdım onları. Budur məsələ. Bir çoxları da deyir ki, düşünür ki, Fuad Muradov Qarabağ müharibəsi zamanı, 2-ci Qarabağ müharibəsi zamanı, vətən müharibəsi zamanı yoxa çıxdı. Yəni, biri düşünür gizlənir, digəri düşünür, nə bilim, müxtəlif düşünürlər var. Yəni, bu vətən müharibəsi zamanı siz döyüşlərdə iştirak eləmişsiniz. Yəni, çəkişdən qabaq sizin hərbi letvizə baxdım. Bəli. Yəni, özün əmin olmaq üçün orada hərbi sənin peçatını gördüm. Müharibədə iştirak etmək haqqında zəhmət olmasa danışarız. Deməli, mən Cənab Ali Başkomandanın səfərbərlik elan edən gündən həmən biz Xətay rayon vankomatına getdik, yazıldıq və mənim hal-hazırda döyüş yoldaşlarım da var. İndi hal-hazırda ətrafım daha genişdir. Əvvəl biraz az idisə, indi ətrafım daha genişdir. Həmin orada bizdə Ruslan var idi, Ədilov Qabil var idi, Sahib var idi, Ramil Abdullayev var idi, Tural var idi. Adlarını çəkmədiyim çox insanlar var ki, hansı ki biz hal-hazırda o qrupu bir avtobus adlı bir qrup yaratmışıq. Orada bir 20 nəfər dostlarımız var. Və biz aparmırdılar bizi. Və həmin o bir avtobusda olan insanlar, üzr istəyirəm, bu qanunsuz da olsa bunu mən deməyə məcburiyyətindəyəm. Həmin biz hərbi komissarlıqla dalaşdıq. Onun otağına basqın etdik, etiraz etdik ki, necə yəni bu vətən müharibəsi gedir, biz burada qala bilmərik, siz biz yaşda olan insanları aparın, 18 yaşda cavan gənclərimiz qırılmasın, şəhid olmasın. Bizim yəni həyatda 3 uşağımız var, evladımız var, biraz da maddiyyatımız var, bunlar dolanacaq, böyüyəcək. Amma o kasıb 18-19 yaşında uşaqlar bir gün görməyib. Nəysə uzun bir həngamədən sonra, uzun bir mübahisədən sonra hərbi komissarlıq Əqid müəllim, sağ olsun, düşdü aşağı. Dedi ki, valla siz dedi, bunları yazıb aparmasanız hərbi hissələrə, bunlar deyəsən Qarabağ müharibəsini burada yaşadacaqlar bizə. Və həmin vaxtı biz avtobusla yola salındıq 1-ci Ordu Korpusuna. Və 1-ci Ordu Korpusunda biz Ballı Qaya deyilən bir yer var idi. Ballı Qaya düşər düşməz, ermənilər tərəfindən həmin yer vuruldu. Və biz hərbi formamızı geyinməmişdik, mülkü şəkildə. Vurulan kimi bizi dərhal oradan çıxartdılar, Bərdənin Günəş restoranına apardılar. Bərdənin Günəş restoranına apardılar və biz orada Günəş restoranında olduğumuz təsəvvür edin restoranda heç bir şey yox, ancaq hamı yerdən yatırdı. İndi o xırdalıqları danışmaq istəmirəm. Yəni orada, ay böyrəyim xəstələndi, ay filan filan filan. Onlar yəni normaldır, yəni bunlar olmalıdır. Bir kişi isə kişi həyatı yaşamalıyıq. Və həmin Günəş restoranında vuruldu. Yəni, bizi oradan təxliyə etdilər. Yəni, bizim özəlliyimiz bir tək oradaydı ki, təsəvvür edin ki, erməni dronu əgər hər hansısa bir yeri şəkilini çəkirdisə, koordinatları götürürdüsə, Azərbaycan kəşfiyyatının dərhal ondan xəbəri olurdu. Və hər an bizi, hər dəqiqə bizi təxliyə gözləyirdi. Yəni, təxliyə edirdi həmən dəqiqə. Biz təxliyə olunurduqsa, həmin yer vurulurdu, 100%.
Yəni bizim kəşfiyyat və ekskəşfiyyat çox güclü şəkildə proses apardı, işləyirdilər. Düzdür, biz ön cəbhədə olmadıq. Biz ön cəbhədə düşmənlə üz-üzə qalmadıq. Biz ikinci cəbhədə olduq və ikinci cəbhənin özəlliyi ondan ibarət idi ki, ön cəbhədə şəhid və qazi olan qardaşlarımızı əvəzləyirdik. Artilleriya hərbi hissəsi var idi. Mən hərbi hissənin adını çəkmək istəmirdim. Həmin hərbi hissədə ekstra raketləri və digər raketlər var idi ki, hansı ki onların biz atılmağında və onların belə deyək də doldurulmasında və ön cəbhədəki təminatın təmin olunmasında onların yeməyi idi, onların içməkləri idi. Yəni biz orada boş dayanmadıq. Biz orada xidmət apardıq. Biz orada gedib üzr istəyirəm, yəni bunu el dilinə deyəcəm. Kartof soymadıq. Biz pomidor soymadıq, xiyar soymadıq. Biz orada xidmətə getdik. Və bizim evdən çıxanda halallığımızı alıb çıxmışdıq. İkinci cəbhədə olan insanlar özlərini birinci cəbhə kimi göstərdilər. Özlərini güyə döyüşdə olub da erməni ilə üz-üzə güllə atıblar falan filan. Mən onlara baxanda acıyıram. İkinci cəbhənin öz fəxri var. İkinci cəbhədə olmağın öz qüruru var. İkinci cəbhədə olmağın öz bir kişiliyi var. Bu günləri dövlətimiz belə məsləhət görüb 3000-4000 insanı ikinci cəbhədə saxlayıbsa, bu demək deyir ki, onlar kişi deyil, onlar vuruşmayıb. Onlar vuruşublar. Artıqlaması ilə vuruşublar. Onlar mərddilər. Onlar kişidirlər. Bu formanı geyinib evindən çıxan hər bir şəxs bu Azərbaycan xalqının qəhrəmanıdır.